O bir 5-7 Lexus. Yok yok. 5-7 yok. Ha. O bir Range Rover Vogue. Yok. Range Rover Vogue'da da öyle atığı. O bir Dodge. Dodge da diyor kardeş. Bu gördüğünüz Sangam CS95'ti. Herkese ben Fəxri Əsədov ve yeni videomuza hoş geldiniz. Gördüğünüz gibi yanımızda Changan brendinin CS95 modeli var. Yadınızdadırsa bundan evvel Changan brendinin EADO DT modelini çekmişti ve orada da qeyd eləmişdi ki Çin'den bir qonağımız gəlib. Bu da Çin'den gələn digər bir qonağımızdı. Ama EADO DT'den farklı olarak gördüğünüz gibi bu avtomobilimiz artık SUV segmentine aitti ve bunu öz xarici görünüşüyle de tamamıyla biruzə verir. Bu avtomobil hakkında bildiğim bütün informasiyanı size bu videomuzda çatdıracağım. İlk növbədə istəyirəm avtomobilimizin ön tərəfindən başlayaq. Ön tərəfindən bağlı size məlumatlar verim. Bildiğiniz kimi avtomobilimiz 2020-ci il istehsaldı. Yəni CS95'in tamamıyla facelift olmuş versiyasını hal-hazırda siz görürsünüz. Yəni artık bir çox avtomobillerin yeni dizaynı kimi ön hissəmizdə də gördüyünüz kimi çox böyük bir radiator barmaqlılarımız var bu hissəmizdə və bundan əlavə avtomobilimiz 2020-ci ildə istehsal olduğuna görə demək olar ki son texnologiya aid nə varsa hər bir şey bu avtomobilimizdə var. Qabağında olduğumuza görə ilk növbədə elə baxmışkən bunları da istəyirəm sizə nəzərinizə çatdırım. Gördüyünüz kimi avtomobilin ön tərəfində belə bir formada 360 dərəcə kamera var. Hansı ki bu kameralardan avtomobilin bütün ətrafında var. Bundan əlavə bu qara parlaq hissə isə bizim avtomobilimizdə çox böyük rol oynayır. Nə mənada rol oynayır? Çünki avtomobilimizdə misal üçün biz cruise control-la harasa gediriksə, yol gediriksə misal üçün cruise control-umuzu da qoymuşuq saatda 70 km. Və dərhal qabağımıza bir maniyyə çıxanda həm bu gördüyünüz sensor vasitəsilə bizi xəbərdar eləyir. Həm də bundan əlavə görürsə ki, biz tormuzlama vermirik, özü bu tormuzlamanı bizim əvəzimizə edir. Bundan əlavə avtomobilimizdə lane assist dediyimiz, yəni zolaqda qalmağa kömək edən bir sistemimiz də var. Hansı ki, bu avtomobildə həmin sistemdə mövcuddur. Optikası haqqında istəyirəm biraz sizə məlumat verim. Gördüyünüz kimi full LED technology. Yəni avtomobilimizin ön fənərləri, arxa stopları falan hamısı tamamilə LED-dəndir və burada gördüyünüz gözəl 2 ədəd bizim gündüz işıqlarımız da var. İstəyirəm indi avtomobilimizin kapotunu qaldıraq. Baxaq görək orada nə var, nə yox. Kapotumuzu qaldıraq. 2 litre həcmində turbo mühərrik var. Hansı ki üzərində də Blue Core yazılıb. Onu da qeyd edeyim ki bu avtomobilin üzərində olan mühərrik İngiltərədə hazırlanmış mühərriklərdir. Yəni bəzi şeylər var ki İngiltərədən hazırlanaraq Çinə gətirilir. 2 litre həcmində olan mühərrikimiz 233 at gücündədir və avtomobilimizin torku da 360 Nm'dir. Onu da sizin nəzərinizə çatdırım. Və avtomobilimizdə nə mənim xoşuma gəldi misal üçün kapotun altında. İlk növbədə yeni avtomobildir. Hər bir şey plastiklərin altında gizlədilib. Onun artıq deməyə ehtiyac yoxdur. Amma digər avtomobillərdən nəyə xoşuma gəldi yeni avtomobillərdən? Standartda həmişə mən bunu minus olaraq göstərirdim ki, avtomobilin beyin dediyimiz EQ-su, ECU-su ortalığı atırdılar həmişə. Amma bu avtomobildə gördüyümüz kimi arxa hissədə gizlədilib. Düzdür, yenə də açıqdadır, amma heç olmasa ortalıqda deyil də içəri hissədə gizlədilib. Kapotumuzu bağlayaq. Biraz sərt olmaq lazımdır. Sərt oldum məncə yetərincə. İndi istəyirəm, deyə bilərsiz ki, qardaş, bax, bunlar nədir? Turbo mühərrikli avtomobillərdə olur əsasən. Havalanma işinə baxır bunlar. Amma bu avtomobilimizdə gördüyünüz kimi sadəcə dizayn olaraq bu bura yerləşdirilib. Avtomobilimizin yan tərəfinə keçəndə isə yan tərəfimizdə gördüyünüz kimi turbo, yəni bildiyiniz kimi turbo mühərrikli bir avtomobildir. Və bizim 19 ölçüdə Changan'a məxsus yüngül lemli disklərimiz var. Avtomobili biraz idarə eləmək şansı qazanmışdıq, biraz sürdüyü elədik. Avtomobil həqiqətən çox yumuşaqdır, gəmi kimidir, yəni o deyə bilərəm əsas məsələ.
İndi sürəndə də yenə ətraflı sizə məlumat verəcəm. Yan tərəfimiz bu formadadır. Yəni bir SUV avtomobildir. Güzgümüz də sadə deyil. Gördüyünüz kimi aşağı hissədə də bizim bu 360 kameranın bir kamerası da bu hissəmizdə yerləşir. Avtomobilimizdə panoramik dam var. Dostlar, elbil ki, hündür olduğuna görə mən onu indi sizə göstərə bilmirəm. Amma canlar çəkib onu bu hissədə ardısa qoyacaq. Və damımız da rahatlıqla açılır. Yəni, Passat CC-dən və digər Volkswagen modellərindən və yaxud da ki, digər brendlərdən fərqli olaraq açılır. Yəni, açılan da var, açılmayan da var, onu deyim. Amma bu avtomobilin panoramik damı tam yəni, yarıya kimi açılır. Gəldik avtomobilimizin arxa hissəsinə. Arxa hissəmizdə gördüyünüz kimi artıq avtomobilimiz facelift olduğuna görə bu hissəmiz artıq tamamilə LED-lə örtülüb və öndə olduğu kimi arxada da full LED texnologiyadan istifadə olunub. Arxa hissəmizdə gördüyünüz kimi biraz yazılarımız var, onları sizə izah edeyim. Yəni bunu artıq izah eləməyə ehtiyac yoxdur. Avtomobilimiz SUV olduğuna görə 4x4-dür. Yəni mühərrikin verdiyi güc hər bir təkərə ayrı-ayrılıqda paylanılır. Keçək bu tərəfə. Bu tərəfdə isə CS95 avtomobilimizin modeli. Aşağı hissədə isə 360 bizim torkumuzdur. T-ni isə ya turbo olaraq, ya da elə tork olaraq burada qeyd ediblər. İndi isə bagajımızı açaq. Gördüyünüz kimi. Bəli, bagajımız artıq açıldı. Burada dərhal biz nə görürük? Canadarın sumkasını görürük. Bunu kənara qoysaq. Götür sumkalı. Hə, burada isə bizim gördüyünüz kimi böyük həcmdə olan bagajımız var. Amma avtomobilimiz 5 nəfərlik deyil, yəni 5 yerli avtomobil deyil. Avtomobilimiz 7 yerlidir. Onu da indi sizə nəzərinizə çatdırım ki, necə eləyəcəyik ki, 7 yer olacaq. Bunun üçün 6 yer. Hoppa. Bununla da 7 yer. Düzdür, artıq avtomobil 7 yerli olanda bagaj həcmimiz balacalaşır, amma yəni 2 nəfər qazanırıq da biz də bunu eləməklə. Mən deməzdim ki, bu avtomobilimiz 7 yerlidir. Mən deyərdim ki, 8 yerlidir. Niyə? Çünki bura rahatlıqla biz bir əmisini yerləşdirə bilirik və indi keçəcəm arxa hissədən bu 6 və 7-ci yerdə əyləşəcəm. Görüm rahatlığı necədir. Mənə çox maraqlıdır həqiqətən. Gördüyünüz kimi arxa hissədə, yəni arxa da demeyim, lap arxa hissədə artıq əyləşmişəm. Onu qeyd edeyim ki, çox güman ki, böyüklər üçün nəzərdə tutulmayıb, əsasən uşaqlar burada rahatlıqla əyləşə bilər. Amma uşaq əyləşsə belə suyunu, sokunu falan qoymağı burada istəkən yerlərimiz də var və qol qoyduğumuz yerdə dəridəndir. Yəni o həqiqətən bir plusdur, onu deyə bilərəm. Uşaq vaxtı çox oturmuşam belə, çox yer getmişəm. Qəşəngdir. Arxada oturanlar üçün belə bizim burada hansı ki işığımız da var. Bundan əlavə isti, soyuq, kondisioner qoşsanız və yaxud peçdən istifadə eləsəz, buradan da istilik vurur. Yəni yaddan çıxartmayıblar, yaxşıdır. Amma əmisi üçün bura bayram. Otur, kef elə. 2 dənə əmisi, 1 dənə də bagaj, 3 dənə əmisi rahat. Paket. Hə, ən arxada oturduq. Bildiyimiz arxada oturmamışdıq. Gördüyünüz kimi deməyə ehtiyac yoxdur artıq. Arxa hissəsi çox genişdir. Bundan əlavə artıq biz lüks bir SUV-də əyləşdiyimizə görə gördüyünüz kimi qol qoyanımız falan da var. Burada da nəsə sənət qoymağı ola bilər, telefon qoymağı ola bilər. Bir qabımız var, 2 dənə stəkan yerimiz var. Həm də ki qol qoyan olaraq da rahatdır. Ayrıca olaraq bizim klimat kontrolumuz var, yəni kondisioneri falan idarə eləmək üçün burada da bizim yerimiz var. Bura nədir? Baxaq görək. Hə, burada da belə bir balaca ölçüdə bir cibimiz var. Aşağıda da hətta telefonu zaryatkaya qoymağa da USB yerimiz var. Avtomobillə bağlı, mümkün qədər xarici görünüşünə bağlı məlumatları verdim. İndi artıq məncə sürüş testinə başlaya bilərik. Mən keçim qabağa. Bax, hopp eləyəcəm, keçəcəm. Yox, elə deyil. Keçəcəm, keçəcəm. Artıq gəldik, CS95-in salonunda əyləşmişik. Qəşəng, geniş salonu var və avtomobilimiz artıq üst segment olduğuna görə gördüyünüz kimi avtomobilimizin hər bir yeri deyərdim ki, dəri işləmələrdəndir. Bax, konsol olsun, şitimiz olsun. Şitdir amma təbii dəri deyə bilmərəm, amma plastik kimi mi deyim və yaxud dəri əvəz edici mi deyim, o belə bir materialdandır. Bəlkə də özləri bu materialdan istifadə ediblər ki, gün falan çox vuranda tez sıradan çıxmasın. Amma digər yerlərdə oturacaqlarımız olsun, çox yumuşaq, qəşəng oturacaqlarımız var. Qapı üzlüklərimiz də tamamilə dəridəndir, onu da sizin nəzərinizə çatdırım.
çoxlu knopka var, çoxlu bir şeyler var. Hamısının irəliləyən dəqiqələrdə sizə izah eləyəcəm. Amma ilk növbədə onu deyim ki, avtomobilə əyləşən kimi biz burada CS95'in sükanını görürük. Burada təbii ki dəridəndir və üstündə multi plus bir sükanımız var. Çünki çoxluca düymələrimiz var. Sürətlər göstəricimiz gördüyünüz kimi tamamilə LED-dəndir və yan tərəfimizdə çox iri bir monitor var. Bu monitorla da nələr eləmək olur, onları da sizə başa salacağım. Start-stop düyməmiz buradadır, monitorun düz kənarında. Oturacaq isidənlərdə qoşaq. Gördüyünüz kimi ön hissədə iki təbəqəli oturacaqların isidilməsi var və yayda da sizə lazım olacaq oturacaqların ventilyasiyası var. Amma təəssüflər olsun ki, bunu bir mənfi xüsusiyyət olaraq göstərə bilərəm ki, arxa hissəmizdə bunu unudublar. Arxadakı sərnişinlər üçün oturacaq isidici təchiz eləməyiblər. Amma neysə, biz davam edirik. Başlamazdan əvvəl istəyirəm ki, biraz bu nəhəng monitor haqqında sizə biraz məlumat verim. Burada monitorumuz gördüyünüz kimi belə bir monitordur. Bir çox şey var. Hansı ki, hamısını heç sizə danışası olsaq gerek kitab yazaq. Bizim ilk növbədə burada map olaraq yəni xəritəmiz var. Xəritə Azərbaycanda işləmir. Onu bilirik, yəni təkcə Çanqanda deyil. Harda yıxsa NASA-dan bağlantı elədik deyəsən. Nəsə eləyirik. Nəsə, buradan çıxaq. Qəşəyən bizim burada multimediyamız var. Müzik playerimiz var. Buradan istəsək, həm telefonumuzu qoşub mahnıya qulaq asa bilərik, həm kart, hər bir şey var da. Yəni, standart komplektasiyaları artıq deməyə ehtiyac yoxdur. Kondisioner sistemimizi ön, arxa, ayrı olmaqla, rahatlıqla göstərə bilirik. Hal-hazırda bütün temperaturu falan göstərir ki, sol tərəf hansı temperaturda istilik vurur, sağ tərəf hansı və s. Və buradan başqa biz işlərimizi də görə bilərik. Misal üçün, üzə vursun. Çox üzə vurur bu maşın. Vehicle settings var. Əsas məsələ. Burada avtomobillə bağlı hər bir şeyi siz özünüz eləyə bilərsiniz. Hansı ki, qapılar kilitlənsin, arxa qapılar kilitlənsin, kilitlənməsin. Bu əsasən də ailəli adamlar üçün yaxşıdır ki, uşaq qapını açıb eləməsin və s. kimi. Nə sizə biraz şübhəli gəlsə, nəyi demədim, ayda falan şey haqqında məlumat vermədin kimi bir fikir yaransa, siz də rahatlıqla Babək prospektində yerləşən Çanqan avtosalonuna yaxınlaşıb, özünüz də bu avtomobilləri həm test eləyə bilərsiniz, həm baxa bilərsiniz, bəyənsəz də rahatlıqla alıb apara bilərsiniz. Çünki Çanqan modellərinə 5 il və yaxud da ki 150 min garantiya verirlər və istəsəz bu avtomobili kreditlə də sahib ola bilərsiniz. İlkin ödəniş cəmi 10% verməklə 3 ildən 5 ilə qədər siz bu avtomobili kreditlə sahib ola bilərsiniz. Daha ətraflı isə yenə də salona yaxınlaşıb maraqlana bilərsiniz. Burada bizim avtomobilimiz hal-hazırda tam hava qaranlıq olmadığına görə gördüyünüz kimi burada bizim ambiyans işıqlarımız var. Hansı ki bunun da işıqlarını istədiyimiz form gözə narıncı eləyir. Narıncı. Gördünüz, burada da narıncını göstərdik. Səslə də avtomobilimizi idarə eləyə bilirik. Yəni, nə mənada? Salam verir, sağ ol deyir və yaxud da ki, nəsə bir sualımız olsa soruşur. Deyirsən ki, COVID-19-a tutulmuşam, neyiniyim? Neyiniyim? Bu da qayıdır, deyir ki, zəncəfil dəmlə bal od. Misal üçün, belə sizə köməkliklər də göstərə bilir. O zarafat idi. Tam elektronik, bizim burada əl eləcimiz var. Bunu buraxdıq, hal-hazırda tormuzuna saxlamışam. Burada üst hissədə bizim modlarımız var. Modlar olaraq isə normal, eko, yəni ekonomik, qar və sport rejimimiz var. Yəni, hansı rejimdə də istəsəz, özünüz sürə bilərsiniz. Və həm ekoya qoysaz, həm də ki, ön çəkərə çevirsəz avtomobilinizi, sizin avtomobilinizin sərfiyyatı çox aşağı olacaq. Onu sizin nəzərdə çatdırım. Mən ekonom rejim odur. Amma standart normal rejimdə avtomobilimizin şəhərçi sərfiyyatı isə haradasa 13 yazıblar. Mən heç vaxt inanmıram o kitabda yazılanlara. Haradasa 15 litr falan deyərəm ki, bu avtomobilimizin yanacaq sərfiyyatı var. Görə necə gedir bu? Aha, qəşəng. Avtomobilimiz çox yumuşaqdır. Bayaq demişdim ki, biraz sürmə şansımız olmuşdu. Və səs izolyasiyamız da yaxşıdır. Onu da sizin nəzərdə çatdırım. Və mənə maraqlı olan nədir ki, artıq avtomobilimiz, yəni elə kiçik bir ölçüdə avtomobil deyil ilk növbədə. İkinci olaraq da 2 ton ağırlığındadır. 2 ton ağırlığında olan avtomobil 233 at gücü ilə 2 litr həcmində olan mühərriki ilə heç də pis göstərici vermir. Çox daşlı bir yerdən keçdiyi hal-hazırda və heç kimin vecinə də olmadı, yəni onu deyə bilərəm. Andar, hazırsan? Dən tullanaq. Çox qəşəng.
Çox qəşəng bir ara dedim ki, elə bir biraz sürətli oldu. Amma yox, qəşəng. Gözümə girirsən ha, CS95. Nəyi demədim? Transmissiya haqqında sizə məlumat vermədim. Transmissiyamız Japon firmasının istehsalı olan bir transmissiyadır. 6 pilləli bir transmissiyadır. Yəni 6 pilli olduğuna görə avtomobilimizin yanacaq sərfiyyatı, yəni o qədər də uçub qaçmır. Yəni onu nəzərdə çatdırım. Üstünün tenti var. Əgər panoramik tavan sizi narahat eləyirsə, düzdür, günəş vursa da belə içəri keçmir, amma nədənsə bunu da qoyublar ki, tam olsun. Belə formada aça bilərik. Bundan əlavə də istəsək, tam formada aça bilərik. Yəni, flük belə olur. Hal-hazırda 3D görüntünü görə bilirsiniz burada. Olsun, arxa hissəsinə baxaq ki, daba bura baxaq ki, bu görək nətərdir burada vəziyyət. Düşün. Maşın gəlmir, yox. Da-da-da-dam. Bu da bizim park sistemimiz. Davam eləyək yolumuza. Birazdan sport rejimimizə qoyarıq avtomobilimizi. Getməyini də sizə göstərərik. Yəni, normal rejimdə də pis getmir. Çox isti oldu. Bunları söndürək. Eko, eko istəmirik. Sport, gedək. Üstül. Yəni, 2 litr həcmində olduğu mühərrik özün bir uza verir dərhal, amma turbo açılana kimidir. Turbo açılandan sonra artıq çox belə qəşəng, qəşəng. Çəkini nəzərə al. Yəni 2 tondur. Əla. Nə də dönəy dayı keçib. Qəşəng. Qəşəng. Amma avtomobilimizdə nə xoşumuza gəlmədi. İndi onu sizə göstərəcəyik. Da-da-da-dam. Gördüyünüz kimi burada bəzi nüanslar var ki, onlar Çin dilində qalıb, onu dəyişməyiblər. Dəyişmək olur, olmur, onu dəqiq deyə bilmərəm, onu yenə də özünüz yaxınlaşıb maraqlansınız, daha dəqiqsə məlumat verə bilərlər. Bir də onu qeyd edeyim ki, avtomobilimizdə əgər, misal üçün, indi rəy yazanlara da sözüm, birdən desəsiz ki, ay, filan şey belədir, ay, bəsmə şey belədir, yəni filan mənfi xüsusiyyəti var idi demədin və yaxud nə inədin, bunları deməzdən əvvəl avtomobilin istəyirəm biraz qiymətini də sizin yadınızda salım ki, avtomobilimizin qiyməti o qədər də, yəni, 200 min, 300 min, 150 minli avtomobil deyil hal-hazırda sizə təqdim elədiyimiz avtomobil. Avtomobilimizin qiyməti nağd olaraq ƏDV daxil 69 900 manatdır. Və buradan da səsləndirəm. Əgər bu avtomobildən kim alsa, onun bir dənə çekin verərsiniz mənə. Başqa sizdən heç nə istəmirəm. Başqa da bir siz deməyib. Klassikdə də hal-hazırda gördüyünüz kimi priborumuz və monitorumuz. Sporta qoysaq priboru. Göşən çangan. Artıq sportda oldu və taxometrin yanında da belə alovlar falan belə gedir gəlir. Qəşəng. Amma sadəcə və yenə də burada Çin dilində olan yazılar biraz bizi pis elətdirdi. Digər tərəfdə multimediyanı göstərir. Yaxşı, dəyişək bunu yan qoyaq. Cavan. Cavanlar üçündür bu indi. Bu da hardasa. Tamamilə elektronlu deyərdim. Avtomobilimizin özündə yəni olan ön kameramızı biz registrator kimi də istifadə edə bilirik. Və burada save düyməmiz falan da var. Kartımız da bu qol qoyandan içəridə bir yerimiz var. Kartımız da burada gedir. Qol qoyanımız da genişdir. Yeri gəlmişdən onu da sizin nəzərinizə çatdırım. Yarım litrli 3-4 dənə rahatlıqla suyu falan bura qoya bilərik. Yəni avtomobilimizlə bağlı videomuz bu qədər idi. Mümkün qədər, əlimizdən gəldiyi qədər sizə məlumat verməyə çalışdıq. Nə bilirdim hamısını sizə dedim. Və avtomobil qəşəngdir. Həqiqətən xoşumuza gəldi. Videomuz bu qədər idi. Videomuzu zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.